Hamıya salam. Deməli bugün typecasting'a baxacağıq. Yəni ki tip çevrilmələri. Typecasting nədir ümumiyyətcə? Yəni ki tip çevrilmələri deyəndə nəyi nəzərdə tuturam? Biz keçən dərs bilirik ki data type'ları öyrənmişdik. Yəni bu int, double falan filan. Məsəl üçün inti bunu ingilisə aldım. İnti double'a çevirmək və yaxud double'ı int'ə çevirmək. Yəni bir tipi başqa tipə çeviririk də. Buna typecasting deyilir. İndi onu yazanda temadan tutarsınız. Deməli typecasting iki cür olur. Widening casting və narrowing casting. Widening casting kiçik tipi böyük tipə çevirir. Yəni ki, məsəl üçün inti, bayaq dediyim kimi, belə deyim, inti double'a çevirir. Bunu da hardan bilirik, hansı kiçikdir, hansı böyükdür. Bu, ya hansı, yəni hərəsi yaddaşda nə qədər yer tutur, bunu Google'dan baxa bilərsiniz. Bilmirsinizsə də, tapa bilmirsinizsə də yaza bilərəm ki, int, deməli, yaddaşda 4 byte yer tutur. Bunu belə deyim, burada belə deyək, int. 4 byte yer tutur yaddaşda, 4 byte. Double isə int belə yazaq 4 byte yer tutur. Double isə 8 byte yer tutur. Bu da avtomatik o deməkdir ki, double yaddaş baxımından int-dən daha çox yer tutur. Yəni lord deyilsə double int-dən böyükdür. Belə. Yəni biz widening casting deyəndə kiçiyi böyüyə. Yəni məsəl üçün inti double-a, narrowing casting deyəndə isə böyüyü kiçiyə. Yəni ki, tutaq ki, double int-ə çevirəndə bunu narrowing casting deyirik. Gəlin widening casting-dən başlayaq. Tutaq ki, bizim bir dənə int A-mız var. Buna 5 deyək. Və biz bunu double-a mənimsətmək istəyirik. Bir dənə double B deyək. Bu double B-ni A-ya mənimsədirəm. Gördüyünüz kimi, heç bir xəta vermir hal-hazırki vəziyyətdə. Yəni ki, biz 5-i belə komentariyada yazın. Bu arada bu komentariyadır. Yəni ki, hər hansı bir yazı yazmaq üçün proqram icra olunanda bu sayılmır. Yəni 5-i biz elə bil çevirdik 5.0-a. Beləcə double kəsr olduğuna görə o 5 yazılmır. 5.0 formatında yazılır. Gəlin istəyirsiniz system out print line-da. Bu arada system out print line-ı tez yazmaq üçün COUT tabı basırsınız, yazılır. Və B-ni çapa verək. Gəlin görək. Nə olacaq? Run eləyəndə gördüyünüz kimi 5.0 çapa verildi. Bu belə. Okey, bu typening casting, daha doğrusu widening casting idi. Biz widening casting-a gəlin başqa bir misal eləyək. Tutaq ki, yenə də bizim bir dənə int nə bilmirəm. Alma deyə bir dəyişənimiz var. İstədiyiniz adı qoya bilərsiniz uşaqlar. Yəni bunun fərqi yoxdur. Yəni boy adı qoya bilərsiniz. Tutaq ki 17 deyirəm. Məsəl üçün 17.1 yoxlasanız olmayacaq. Çünki bu double tipindədir. Intə double mənimsədmək olmur. Ona görə də yuxarıdakı əməliyyatı təkrarlayacağıq. Int alma dedim. Tutaq ki 17 dedim. İndi gəlin bu 17-ni double-a çevirək. Əlbəttə ki biraz öncəki kimi eləyəcəyik. Double tutaq ki, alma 1 deyək, bunun da adını alma 1 qoyaq, bərabərdir almaya. Yəni ki, bunun adına mənimsətdim də. Yuxarıdakından yəni fərqli heç bir şey yoxdur, sadəcə o qadları fərqlidir. System out print line deyirəm, yəni də alma, üzrəm, alma 1-i çapa verirəm. Gəlin görək, birinci bu yuxarıdakı çap olundu, system out print line. İkincisi isə aşağıdakı 17.0. çap olundu. Bu widening casting idi. Yəni kiçiyi böyüyə çevirmək. İndi isə gəlin böyüyü kiçiyə çevirək. Yəni ki double-ı int-ə çevirək. İndi isə əlbəttə ki tərsi olacaq. Bir dənə double B-miz var. Tutaq ki bu nədir? 15.6. Bunu biz int-ə çevirmək istəyirik. Int A deyirəm, bərabərdir B deyirəm. Baxın, bizə error verir. Bəyax, məsəl üçün, burada yazım, məsəl üçün int A var idi.
Ya da belə fırladım kodu, başa düşək. Ctrl Z ilə geri gedirəm. Və yax, yazdığımız koda getmək üçün. Lap bir də bunu silirəm. Baxın, int dedi ki, 4 byte yer tutuldu. Int 4 byte yer tutuldu. Double isə 8 byte yer tutuldu. Yəni ki, int double-dan böyükdür də. Yəni ki, buradan bir nəticəyə gəldik ki, inti double-a sığışdırmaq olar. Əgər hərəsini 1 byte ilə götürsək, inti yaddaşda 4 yer ayırsa, bu gəlir bunun içinə girir və 4 byte bundan çıxırıq, 4 byte yerdə qalır da. Yəni bu, bundan kiçik olduğuna görə rahatca bunun içinə sığışır. Amma double-da elə deyil. Double B, lap double, double deyək adına olmur. Double D deyək də, tutaq ki 15.6 dedik buna. Bu dəfə isə gəlib integerə. Integerə double-ı mənimsəlmək istəyəndə mənə xəta verir. Niyə? Çünki deyir ki, int, double 8 byte yer tutur, int isə yaddaşda 4 byte yer tutur. Sən deyir ki, gəlir 4 byte-lıq yerin içində 8 byte sığışdırmaq istəyirsən. Ona görə də mən sənə error verirəm. Deyir, bunu necə aradan qaldıra bilərsən? Bunun tam hissəsini ekrana çapa verməklə. Yəni ki, mən bunu tam hissəsini götürəsəm də, onu da alt enter və yaxud burada lambda var yenə. Buna basırıq. Baxın, baxın deyir ki, cast double to int. Üstə basıram. Baxın, gəlib D-ni, yəni yuxarıdakını intə cast elədi. Yəni ki, intə çevirdi. İndi isə gəlin sistem ad printline-da bunu çapa verək i-ni. Run eləyəndə görürüz ki, bu 5 yuxarıdakı, bu isə aşağıdakı nəticədir. 15, yəni bu kəsr ədədin tam hissəsi çapa verildi. Bu da narrow casting idi. Bugün type casting öyrəndik. Gələn dərs isə operatorlara baxacaq. Bugünlük bu qədər. Sağ olun.